gün Ermənistanın baş naziri Nikol Paşinyan hökumətin iclasında dündən Brüsseldə keçirilən 3 tərəfli görüşlə bağlı açıqlama verib. Erməni şərəfsizlər kanalı şikayət edir. Videonu bəyənib kanala abone olun ki, ermənilər kanalı şikayət edə bilməsin. Jamaz Info xəbər verir ki, Azərbaycanla aparılan danışıqlarda iki məsələ barəsində razılığa gəlindiyini deyib. Onun sözlərinə görə ilk olaraq iki ölkənin xarici işlər nazirlərinə gələcək sülh müqaviləsi üçün hazırlıq işlərinə başlamaq bu istiqamətdə danışıqlar və təmaslar aparmaq tapşırılıb. Bu deməkdir ki, Ermənistan və Azərbaycanın sülh müqaviləsi ilə bağlı təqdim etdiyi prinsiplər və məsələlər birləşdirilməli və danışıqların yekunlarını əsasən həll edilməlidir. Biz vurğuladı ki, Azərbaycanın təkliflərində bizim üçün qəbul edilməz heç nə yoxdur. Lakin onlar sülh gündəmində olan məsələləri bizim üçün isə Dağlıq Qarabağ xalqının təhlükəsizliyinin təminatlarını, hüquq və azadlıqlarının müdafiəsini əhatə etmir. Eləcə də Dağlıq Qarabağın yekun statusunun aydınlaşdırılması prinsipial əhəmiyyət kəsb edir. Bu məsələlər bizim sülh gündəliyinə dair cavablarımıza daxildir və danışıqların predmeti olmalıdır. Təbii ki, biz əvvəlki kimi ATƏT-in Minsk qrupunun həmsədirliyinin bu prosesində iştirak etməyi vacib hesab edirik və bu istiqamətdə işi davam etdirməliyik. Amaz Info xəbər verir ki, bunu Ermənistanın baş naziri Nikol Paşinyan bugün keçirilən hökumətin iclasında daha sonra deyib ki, hazırda Ermənistanın Azərbaycanın nəzarətində olan əraziləri var və əksinə Azərbaycanın da Ermənistanın nəzarətində olan əraziləri var. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.